Yadıma bilirsiniz nə düşdü? Ürək ağrısından baxdığım bir görüntü var. Serj Sarkisyan da gənclərlə görüşmüşdü. Qeyd etmişdi ki, biz müharibənin birinci mərhələsini udduq. Bakı Gəncə istiqamətində hərəkət eləmək sizin üzərinizdədir. O çıxışla bu çıxışı müqayisədə çox yaxın bir müqayisə edirəm. Və Sarkisyanın yaşadığı talihi həmin bu adam da yaşayacaq. Onların yenə də deyirəm, o 400 gənc və yaxud müxtəlif Ermənistan ərazilərindən gələnlərə mən inanmıram. Bunlar xaricdə maliyyələşən, pulla bura göndərilən, hətta bir yaxud da qeyd olunub pul vasitəsilə bura göndərilənlərdir. Bu nə üçün idi bu görüntünün əsl dərinliyini deyim? Bu dünya birliyindən, Avropa ittifaqından necə ki Ukraynaya pul ayrılır, bu pul yardımının da Qarabağa çəkilməsidir ki, bax əskərimiz var, şəxsiyyətimiz var, bizi Azərbaycan ordusu məhv edib, ordumuz yoxdur, bizə maliyyə ayrılır. Bu da bir tərəfi həmin şəxsin öz maliyyə büdcəsini doldurulmasına xidmət edəcək. İkinci bir tərəfdən dünyanın istiqlal fikrini bura dəyişmək üçün ki, bizə yardım edin, biz döyüşək. Amma bir şey anlamırlar. Ermənistan Ukrayna deyil. Erməni xalqı da Ukrayna deyil. Ukrayna xalqı deyil. Bunlar qorxaq, rəzil, daim məğlubiyyətə uğrayan, tarixi saxtalaşdırandır. Və düşünürəm ki, bu 400 gəncin 400 gəncin öz yerinə oturdurulması üçün Azərbaycana 4 dəqiqə vaxt lazım. 4 dəqiqə, 4 saat. Çünki 10 min şəxsiyyəti, 10 min şəxsiyyəti oktyabrın 4-ünə qədər durduğu mövqeydən qaçmağa məcbur edən bir ordu 10 min şəxsiyyətdən gedir. Hələ səngərdəki şəxsiyyətdən gedir. Hələ bronjletdi, mina sahələri ilə qorunan, betonlarla qorunan şəxsiyyətdən gedir məsələ. Bu 400 nəfər nədir ki bizim qarşımızda? Sadəcə ancaq maliyyə ciblərini doldurmaq və yəqin ki sonradan o bu şəxs həm Arayik Artunyana, həm də sonradan Paşinyan özünə problem olacaq bir şəxsdir. Bunu da gələcəkdə görəcəyik. Bütün hakimiyyətə gətirilən bütün vasitələrə baxsaq, bu hamısı müharibəyə xidmətidir. Ermənistan, səmimi deyirəm, sülh hazır deyil. Buna mənim Paşinyanın BBC-yə verdiyi açıqlamadan gördüm. Orada qeyd etdi ki, Azərbaycanla sülh müqaviləsinin imzalanmaması 29 min kvadrat kilometrimizin hardan keçməsi sualını doğurur ki, Azərbaycan bunun yəni hardan keçəcəyini, sonradan o ərazi tikisi kimi bağbaşa gələcəyini qəbullanmır və bu deməkdir ki, Ermənistan bu yerin Azərbaycan ərazi bütövlüyünün tanınmasını da saxta qeyd edir və heç düşünürəm ki, heç Qarabağ iqtisadi zonasını bu işin içində hesab etmir. Bu imzalanmalar, bu faktlar yəni yalan xarakter daşıyır. Orada da qeyd etdi ki, bəli, bizə zaman lazımdır və bu zaman ərzində biz müharibəni daha başqa platformaya keçirmək istəyirik. Onlar bizdən üzbəüz döyüşmək istəmir. Onlar bura digər qüvvələrin, üçüncü qüvvələrin gəlməyinə çalışır.